Salam dəyərli Yenumsalat izləyiciləri, daha bir canlı yayın verilişində sizləri xoş gördük. Bilirsiniz, ölkədə növbədən kənar seçki başlanıb və seçki təbliğat prosesi gedir, təbliğat təşviqat prosesi gedir. Namizədlər artıq media səhifələrində, eləcə də telekanallarda, efirlərdə görünməyə başlayıblar. Biz də bu durumdan istifadə edib, yəni mövzunun aktuallığını nəzərə alaraqdan prezidentliyə namizəd ADP sədri Sərdar Cavuğunu studiyamıza dəvət etmişik. Canlı yayın qonağımız Sərdar bəydir. Sərdar bəy, xoş gəlmisiniz studiyamıza. Bir saat ərzində və sizdən gələn suallar əsasında, eləcə də redaksiyanın sualları əsasında bir söhbət gerçəkləşdirəcəyik. Bir saat ərzində sizdən də xahiş olunur, etika çərçivəsində suallarınızı yönləndirin, namizədə vermək istədiyiniz, sizi onunla bağlı maraqlandıran bütün məqamları soruşun, biz canlı şəkildə onu işıqlandıracaq və cavabı da eşidəcəksiniz. Sədər bəy, oxucuların sualları gələnə qədər təbii giriş olaraq mən soruşmaq istəyirəm ki, ölkədə seçki prosesi başlanıb, amma cəmiyyətdə belə bir təəssürat var ki, əhval o qədər də hiss olunmur. Televiziyalardakı söhbət konkret ITV-dən gedir, ictimai televiziyadan, onun efirindəki debatlar çıxmaq şərti ilə seçki mühiti o qədər də hiss olunmur əvvə bundan öncəki illərlə müqayisədə. Siz necə düşünürsünüz? Tamamilə haqlı bir müşahidədir. Doğrudan da get-gedə Azərbaycan cəmiyyətində həm seçkiyə diqqət azalır, həm seçkinin təşkilindən bağlı çox ciddi problemlər meydana çıxır, həm də bütünlükdə seçki kampaniyasının getdikcə kiçildirməsi, müddətin kiçildirməsi, seçkinin özünün cəmiyyət həyatındakı rolu, yəni biz uzun illərdir seçkiyə gedib gəlir, heç bir dəyişiklik baş vermir, yəni seçki artıq siyasi situasiyanı dəyişdirmək bir vasitəsi kimi özünə olan ehtibarını itiribdir. Bütün bunlar hamısı yığışır üst-üstə və cəmiyyətdə beləncə bir tərəfdən də cəmiyyətdə siyasi passivlik var. Bunlar hamısı üst-üstə yığışır və bugünkü mənzərə alınır. Əslində, seçki aktivliyini təmin etmək Azərbaycan iqtidarının borcu, hakimiyyətin borcu, çünki dövlət tədbiridir bu. Bura vəsaitlə dövlət ayırmalıdır. Dövlət əlində olan bütün kütləvi informasiya vasitələrini bu kampaniyaya cəlb eləməlidir. Məsələn, mən sual verim sizə, seçki nəyə görə Azərbaycan dövlət televiziyasında yox, tutaq ki, ictimai televiziyada debatlar təşkil olunur. Axı, bu Azərbaycan prezidenti Azərbaycan dövlətinə başçı seçilir də, onda sual olunur. Və Azərbaycan dövlətinə məxsus olan kütləvi informasiya vasitəsi nə üçün bu məsələdə kənarda qalır? Bu elə özü göstərir ki, Azərbaycanda prezident seçkiləri bir siyasi dövlət hadisəsi kimi yox, bir ictimai hadisə, yəni cəmiyyət bizim ki, belə bir seçki oyunu oynanıldı və s. belə bir təəssürat yaradır. Bu çox yanlışdır. Seçkilər, seçki debatları dövlət televiziyasında getməlidir. İctimai televiziyada bu məsələdə bu və başqa şəkildə iştirak edə bilərdi. Yəni, demək istəyirəm ki, Azərbaycanda faktiki olaraq seçkinin bu cürə ictimai televiziyada debatların təşkil edilməsi bunu dövlət tədbiri səviyyəsindən çıxarır, daha aşağı səviyyəli bir tədbir vəziyyətinə gəlir. Halbuki tərsinə, seçkilər Azərbaycan dövlətçiliyin ən əsas prosedurlarından biridir. Bir dövlət orqanları burada formalaşır. Sən necə bunu ictimai televiziyanın ekranında çıxarda bilərsən? Yəni. Bəs belə bir durumda özünüz də etiraf edirsiniz ki, ümumi mənzərə onu göstərir ki, seçkinin əhəmiyyəti bir qədər aşağı salınır, ən azından təəssürat ucu yaradılır. Bəs bu prosesdə iştirak edən bir namizəd olaraq, yəni özünüz bu prosesdə necə yəni bunu dəyişdirmək üçün hər hansı bir addım atmaq istəyirsiniz? Necə dəyişmək olar bunu ki, ən azı ciddiliyi artsın, maştabı artsın, cəmiyyətin buna marağı, ictimai fəallıq artsın ən azından? Biz müxalifət partiyası, bizim hakimiyyətin siyasətinə, onun idarə etməsində bu və başqa şəkildə təsir etmək mexanizmimiz yoxdur. Parlamentdə təmsil olmuruq, hansı ki, parlament vasitəsilə bunu ifadə edirik. Amma Azərbaycanda seçki prosedurasının tədricən sıradan çıxması, özünün siyasi əhəmiyyətini itirməsini biz dəfələrlə, mən intervyularımda da, hətta kitabda yazmışam, kitabda da Azərbaycanda demokratik gerilənmələrin bir faktoru kimi də bu seçkilər olan diqqətin azalması, seçkilərin forma keçirilməsi, seçkiyə dövlət tərəfdən vəsaitin ayrılmaması, dövlət televiziyasında yerin ayrılmaması və s. bütün bunlar hamısı mən göstərmişəm ki, Azərbaycanda faktiki olaraq antidemokratik proseslər demokratik prosedurlara, demokratik adamlara və demokratik institutlara qarşı aparılır. Məsələn, Azərbaycan parlamentinin səlahiyyətlərinin azalması,
parlamentin, belə deyək də, dövlətin ictimai həyatında rolun azaldılmasının özü demokratiya qarşı ən böyük təxribatlardan biridir. Hətta Amerika Dövlət Departamentinin hesabatında belə bir müddəa var ki, Azərbaycanda parlament sadəcə olaraq prezident aparatının kərəcüzarlıq idarəsidir. Yəni, prezident aparatına qanunlar gəlir, bunlar bugünə qədər təsəvvür edir. Azərbaycan Milli Məclisi və bu məclisdə olan deputatlarda, millət vəkillərinin hər hansı biri bir dəfə də olsun qanunverici təşəbbüsü ilə çıxış edir. Halbuki parlament qanunverici təşəbbüsü olan insanların belə dedi, bir şey təşkil edəndir. Ancaq icra strukturları prezident aparatı qanunlar layihələri göndərir. O qanun layihələrində də parlament üzvlərinin hər hansı bir şəkildə müdaxiləsi yol verilməz. Ona görə də Amerika dedi ki, bu bir kərəcüzarlıq idarəsi, yəni təsdiq etmə işi ilə məşğuldur. Məsələn, demokratlara qarşı mübarizə nədir? Azərbaycanda ictimai fəallığın böyük əksəriyyətini ölkəni təşkil edir. Qeyri-dövlət təşkilatları, siyasi partiya. Bizim məsələn, mənim özümün müavinim, neçə 4-5 müavinim xarici ölkəyə müraciət etməyə məcbur olur. Və yaxud da Azərbaycanda kifayət qədər siyasi aktiv, nüfuzlu adamlar partiya sıralarını tərk edir. Məsələn, bugün biz baxırıq, vaxtilə məsələn Müsavat Partiyasını götürək. Müsavat Partiyası təmsil olunan elmlər doktorları var idi, görkəmli xadimlər var idi. Bunlar heç bir Müsavat Partiyası yoxdur. Eləcə də bizim partiyamda akademiklər var idi, istefada olan generallar var idi, kifayət qədər Azərbaycan cəmiyyətində bu və başqa şeylərdə nüfuz olan insanlar var idi. Onlar da partiyada. Yəni getdikcə həm demokratların sayı azalır, həm demokratik prosedurlar getdikcə nüfuzdan düşür, həm də demokratik institutlar aşılanır. Üçü bir yerdə isə Azərbaycanda antidemokratik bir cəmiyyətin yaranmasına gətirib çıxarıb. Sənim də çox yaxşı təhlil elədiniz durumu ki, yəni seçki öncəsi mühit necədir, seçki şəraiti necədir, bütün bu neqativ halları bilə-bilə. Yəni, suallar da əminəm gələ bilər bu istiqamətdə, amma avtomatik olaraq yaranan suallardan biri həm də budur. Bütün bu neqativ durumu bilə-bilə seçkidə iştirak etmənizin səbəbi nə idi? Əvvəl onu deyim ki, siyasətçi həmişə yaxşı və seçim qarşısında durmur. Bütün dövrlərdə, bütün vaxtlarda siyasilər iki pis variantdan az pis variantı seçim qarşısındadır. Yəni, bir siyasətçinin başqa siyasətindən fərqi olur ki, daha az bir ziyanlı yolu seçir. Yoxsa bütün yolların hamısı ziyanlıdır. İki, bizim Azərbaycanda hakimiyyəti dəyişilməsi üç yolu var. Yəni, dünyada qəbul. Birinci, inqilablar yoludur. Biz bunun əleyhinəyik. Biri seçki yoludur, biri də küçədən təzyiq etmək, demokratik üsulda hakimiyyəti istifaya göndərmək. Baxın, belə bir politologiyada liderlər haqqında belə bir fikir var ki, lider öz tərəfdarlarının gedə biləcəyi qərarları qəbul etməlidir. Məsələn, biz fikir baxırıq, müşahidə edirik, görək Azərbaycan xalqı, Azərbaycan seçkisi, Azərbaycan vətəndaşı küçə hərəkatı vasitəsilə hakimiyyətin dəyişdirməsini istəyir, yoxsa seçkilər yoludur. Biz baxırıq, məsələn, tutaq ki, İndi baykotçular deyək də, Müsavat Partiyası, Azərbaycan Xalq Cəbhəsi seçkiləri baykot edir, miting keçirir, mitingə demək olar ki, heç kəs gəlmir. Haradasa 5000, 6000, 10000, biz vaxtı ilə 2003-cüdə birisi səbəyən seçkilərində 150 min adam gəlir deməkdir. Bugün isə baxırıq ki, və yaxud da Abifəz Elçin bəni dönəm 98-ci prezident seçkilərini biz baykot edirdik, bizim nümayiş küçədə marşrovka edirdi, o marşrovka 13 kilometr idi. Yəni o qədər insan gəlirdi, ən azından. İndi isə demək olar ki, bu küçə hərəkatında meyil çox az. Niyə? İnamazdır. Burada qorxu faktoru çox yox, inamdan səbəb. Qorxu faktoru önəmli rol oynayır. İkincisi, politologiyada da belə bir fikir var ki, vətəndaşlar sosial-iqtisadi hüquqlarını düşünərkən siyasi hüquqlarının güzəşdə gedilir. Məsələn, Azərbaycanda Trotskidə bir məşhur sözü var idi. Deyir ki, o yerdə ki, iş yalnız dövlət tərəfindən verilir. Orada kim işləyir, o yeyir şuarı, kim tabi olur, o yeyir şuarı ilə əvəz olunur. Azərbaycanda bilirsiniz, qeyri-dövlət sektoru inkişaf eləməyib. Azərbaycanda hətta qeyri-dövlət sektorunun özü də, yəni özəl məsələdir, hakimiyyətdə olanların məsələdir. Beləliklə, ya dövlətdə məmur kimi işləyə bilərsən, ya da dövlət məmurlarının məsələlərində işləyə bilərsən. Hər iki halda hakimiyyətlə münasibətin pozulması sənin adına ölməyin deməkdir. Ona görə vətəndaşlar sosial iqtisadi haqlarını qorusunlar, işlərini itirməsinlər, maaş alsınlar deyə, pis yaxşı öz övladlarını dolandırsınlar ki, məcburdurlar ki, siyasi hüquqlarından imtina eləsin. Yəni, bu bir az bu qadı, bu politologiyada qəbul edilmiş şeydir. Və beləliklə, bu necə ki, İrana, Rusiya qarşı xaric iqtisadi sanksiya tətbiq edilmir. Əksinə baxsa, Azərbaycan iqtidarı iqtisadi sanksiya vasitəsilə Azərbaycan cəmiyyəti idarə edir. Vətəndaşlar iqtisadi sanksiya altında öz siyasi hüquqlarından imtina edirlər. Onları güzəşdə getməyə məcbur edirlər. Qalır ikinci bir variant, seçki yolu. Biz seçki yolunu niyə seçdik?
Məsələn, vətəndaş qorxursa və ya da vətəndaş işini belə deyək də itirməkdən mitinglərə gəlmirsə, seçkidə bu qorxu yoxdur. Seçkiyə gəlmək, heç kəs bilmir kimə səs verəcək, necə səs verəcək. Burada da vətəndaşların belə bir arqumenti var ki, məsələn, biz gəldik səs verdik, seçkidə saxtalaşdıq. Hakimə seçkiləri saxtalaşdırsa da, xalqın ona münasibətini öyrənir orada. Görür ki, məsələn, əhalinin 90%-i bunun əleyhinədir. İqtidar bu zaman öz elə burada bizim başa düşmədiyimiz budur. Vətəndaşlar da bu məsələlərdə çaşqınlıq yaranır. Mən deyirəm, gəlin seçkiyə, öz iradəyəzi ifadə edəyim. Qoy hökumət saxtalaşır, amma hökumət bilsin ki, əhalinin böyük bir hissəsində var. Heç bir iqtidar 50% narazı, əhalinin 50% narazılığını açıq şəkildə özü üçün müəyyən edəndən sonra eyni siyasət davam etdirməz, biləsiniz. Çünki hamı başa düşür ki, iqtidardaşlar da başa düşür. Bu, ölkəni, hakimiyyətin özünü birinci çox acı bir aqibətə apara bilər, həm də ölkəni katastrofa. Ona görə də, niyə rəis oğullar keçirdilər? Məsələn, seçki özü də bir rəis oğullar bilərsiniz. Yəni, seçki özü bir rəis oğullar. Rəis oğullar nə keçirdilər? Ölkə vətəndaşları nədən razıdır, nədən narazıdır və o rəis oğullar ətrafında siyasət dəyişdirilir. Seçki də belə bir şeydir. Ən azı Azərbaycan seçkisi seçkiyə gələrsə, Azərbaycan iqtidarı siyasətlə yox deyərsə, o yoxların sayı qədər Azərbaycan iqtidarı siyasətində korreksiya eləməlidir, edir. Amma indi təsəvvürlə, Azərbaycan heç kəs seçkiyə gəlməsin. Çox az bir 5-3% adam gəlsin, düzdürmü? Yəni o bir tərəf adamların, yəni seçkidə iştirak edəməyən və ya iradə ifadə etməyən adamların Azərbaycan iqtidarı üçün heç bir qorxu törədim. Çünki niyə? Seçkiyə gəlib öz iradəsini ifadə eləməyən adam meydanda da öz iradəsini ifadə eləməyir. Ona görə də Azərbaycan iqtidarı seçkiyə gələn az bir kəsimin iradəsi əsasında siyasət edir. Burada baxı görür ki, 90% gəlməyib, 10% seçici gəlir. Onun da tutaq ki, 50-50-yədir. Hesablı görür, ölkə əhalisinin böyük əksəriyyəti passivdir. Onun siyasətinə müqavimət göstərməyəcək. Proseslər tutaq ki, şey gedəcək, hamar gedəcək. Ona görə də iqtidar öz siyasətinin başında davam etdirməyə. Yəni, biz vətəndaşlara deyəndə gəlin seçkiyə, o demək deyil ki, gəlin bizə səs verin, mütləq biz seçiləcəyik. Biz deyək, gəlin seçkiyə ən azı. Azərbaycan iqtidarı, sizin ona münasibətinizi bilsin. Baxın, Azərbaycanda, təkcə Azərbaycanda, ümumiyyətlə, siyasətdə üç dəyişilmə ola bilər, üç vektor üzrə. Bir, birinci şəxs dəyişilə bilər, yəni lider. İki, komanda dəyişilə bilər, üç, idarə etmə dəyişilə bilər. Əgər biz bugün ancaq liderin dəyişilməsi və yaxud ancaq komandanın dəyişilməsi və yaxud ancaq idarə etmənin dəyişilməsi qarşımıza qoya bilərik, qoyuruqsa, yəni alternativsiz. Bu zaman bu vektorların birinin qabağında hansısa bir ciddi problem yaranır və biz qabağa gedə bilməliyik. Azərbaycan Demokrat Partiyası mürəkkəb sistemlər nəzəriyyəsi əsasında belə bir konsepti əsas götürür ki, biz seçkiyə gedirik. Seçkiyə üç variant var. Əgər xalq gəlib 90% sərdar cavabına səs verirsə, mən prezident olaram. Yəni, lider dəyişilir. Yox, tutaq ki, lap seçkilə sizləri üçün saxtalaşsa, lider qalarsa, komandasını dəyişdirməsinə nail ola bilər bu və başqa şəkildə. Komandasını dəyişilməz, ən azı o dediyim kimi ictimai də komandanın idarə etmə mexanizmlərini dəyişdirməyə təsir edə bilər. İndi küçə hərəkatında biz nəyə nail ola bilərik? Yeganə o yoludur ki, 100 minlərlə insan küçəyə çıxsın, özdə təkcə Bakıda yox, Azərbaycanın bütün şəhərlərində, kətlərində xalq qalxsın ayağa, Azərbaycan iqtidarı inqilab olmasın deyə və beynəlxalq ictimaiyyətin də burada maraqları tapdanmasın deyə, beynəlxalq ictimaiyyətin təzyiqi aldığında istifa verib gedir. Bu situasiyanı Azərbaycanda yaratmaq mümkün deyil. İndi... Nəyə səsən deyirsiniz yaratmaq? Daha öncəki təcrübələrə səsən? Gəlmir, 30 ildir Azərbaycanda biz, məsələn, Bakıda o ardıcıl, uzun müddət, biz demokratik mübarizəni effekt verməsi üçün bir çox prinsiplər. Ondan biri ardıcıllıqdır. İkincisi rəngarəhlidir, üçüncü beynəlxalq dəstəkdir, dördüncü kifayət qədər maliyyə resurslarına malik olmaqdır. İkisi də zorakılığından bağlıdır. Amma inam faktoru da var. Yoxdur, inam var. Altı prinsip var. O nə deməkdir? Rəngarəlik nə deməkdir? Diz demokratik mübarizə aparan, hakimiyyətin onun ideologiyasına qarşı, onun
partiyasına qarşı ayrılıqda mübarizə aparmamaq üçün çalışmalıdır ki, o qədər rəngarəng qüvvələrindən bir yerdə olsun ki, məsələn, tutaq ki, İslamçı, demokrat, sağ, sol. Hökumət bunun ideologiyasına necə mübarizə aparır? Bir də buradakı rəngarənglik var. Və yaxud da, məsələn, bu gün Müsavatla Azərbaycan Xalq Səfərsi bir aksiya keçirilsə, Azərbaycan iqtidarı orada seçib ancaq axırcısıları repressiya məruz qoymayacaq ki, onun üçün Müsavat. Və beləliklə, iki partiyaya qarşı mübarizə aparacaq. Yəni, dörd partiya olsa, dörd qarşı mübarizə və onların da əgər tərəfdarları varsa, deməli, narazı elektoratın sahib başlayacaq atmaq. Onda hökumət çəkilir bu işlə. Amma bir partiya çıxırsa, tutaq ki, və yaxud da bir rəng, siyasi palitran bir rəngi təmsil olunursa, hökumətin təzyiqi də yalnız o elektoratı ayağa qalır. Yəni, diz demokratik mübarizənin mahiyyəti budur ki, daha böyük dabanı öz ətrafında birləşsin. Beynəlxalq ictimaiyyətin reaksiyası. Çox vacibdir. Sübut olunub ki, diz demokratik mübarizə üsulu ilə ayrıca bir ölkədə demokratiya qurmaq o zaman mümkün olar ki, beynəlxalq dəstək olsun. Məsələn, biz dünyada demokratikləşmə hadisələrinə baxın, məsələn, Misiri götürək. Misirdə üstün mübarizə necə getdi? Amerika göstəriş verdi ki, ordu müdaxilə eləməsin. Ordu müdaxilə eləməyəndən sonra çox asanlıqdan üstün mübarizə İslamçı İslam Qardaşlar Partiyası yıxdı. Bütün dünyada bəyəndi. Yəni, xaricdən ciddi şeylər dəstək olanda, daxilində o demokratiya qələbə yox, əks halda xaricdən dəstək olmazsa, iqtidar istəyirsən qanuni üsulundan, istədiyi repressiv üsulundan hakimiyyət əlində saxlayır. İndi Azərbaycanda bunlar varmı? Maliyyə dəstək. Azərbaycanda çox nəhəng mitinqləri təşkil etmək üçün nəhəngdə pul lazımdır. Müxalifətin bu pulu da yoxdur. Amma 2006-da, 2005-ci ildə nəhəng mitinqləriniz olurdu və insanlar, minlərlə insan gəlirdi. Bəli, o vaxtı maliyyət kənarda bundan geniş idi. O vaxtı beynəlxalq, məsələn, Azərbaycanda 2 dənə, Amerikanın 3-4 dənə qeyri-dövlət təşkilatı işləyirdi bizlə. Respublikasiya institutu, demokratların institutu, IFES və s. və s. Beynəlxalq ictimaiyyətin diqqət etmək, çünki neft kontraktları hələ tam imzalanmamışdı. Amerika buradakı maraqlarını, Avropa maraqlarını təmin etməmiş deyən Azərbaycanlı hadisələr çox həssas yanaşır. Ona görə də buna uyğun olan ölkədəki hadisələr də olduqca, bugün belə bir söz olur, qərb aldığını alıb, satdığını satıb. Qərbin Azərbaycana yeganə məqsədi stabilliyin qorunmasıdır. Çünki o layihələr ki, var transnasiyonlar, o transnasiyonlar, nahiyələr işləsin də, yəni destabilizasiya olmasın. Və heç bir qərb institutu bugün Azərbaycanda yoxdur. Bütün faktorları sadaladınız, amma heç birinin o sonra sıralamada müxalifətə inamın azalması faktorundan danışmadınız. Biliriz, mən bu inam faktoru subyektiv faktordur. Məsələn, bugün bir çox xalqların tarixində olub ki, məsələn, xalq qalxıb bir lideri öldürmək istəyib hətta, sonradan o liderin ayaqlarına düşüb onu hakimiyyətə gətirib təzədən. Və yaxud da, məsələn, bu Amerikanın özündə də reytinqlarda inamın artıb azalmaz. Bir də baxsan ki, bir prezidentin reytingi gəldi, hardasa 30%, 20% düşür. O prezident bir dənə bəyanat verdi, bir addım adı, bir də baxdı 90%. Bu inam subyektidir. Bu, ictimai siyasi hadisələrdə heç bir rol oynamır. Məsələn, siz elə bir sakit bir adamcı, bir dən, məsələn, adı deyim, İlqar Məmmədovun populyarlaşmasını deyə də. İlqar Məmmədov birisi də qeyri-radikal bir təfəkkürlü adamdır, ziyalı bir oğlandır və s. və s. Amma görürsünüz, bir dənə həbs olunmazsa onun reytingi nə qədər qaldırıb. Məsələn, bu inam subyektiv bir şeydir. Ona görə 2 ildir müxalifətlə qarşından artmır da. Yəni bir hərəkət etsə, bu bir. İkincisi, Azərbaycan cəmiyyətinin özündə ümumiyyətlə inam defisiti var. Bizim xalqımız nə Allaha sən deyən elə belə ciddi şəkildə inanır. Məsələn, Türkiyədə adi bir futbol komandasının baleşikləri Azərbaycan siyasi partiyaların tərəfdarlarından qat-qat radikal və belə deyə də təsübkeşdir. Qətiyyətlidirlər. O cümlədən, məsələn, bizim dindarlarımızın dini təsübkeşdir, demək ki, futbol komandanın təsübkeşdir, çox-çox aşağı səviyyədir. Yəni, bu Azərbaycanda ümumiyyətlə insanlarımızda bir inamsızlıq, bir şübhə, hər şeyə, Allahın varlığına da şübhə eləyir, hər şey şübhə eləyir. Bu şübhəlilik var. Ən vacib, mən məsələ onu da görmürəm, ən vacib məsələ siyasi marif məsələsidir. Azərbaycan vətəndaşlarının, biz siyasi anlayışlardan başa çıxır, məsələn, hökumətin nümayəndəsi çıxır ora, başlayır o konjunktur rəqəmlərdən danışmağa, 30% belə olur, 40% belə olur, vətəndaş başa düşmür, bu nə danışır? Və yaxud da, məsələn, bir lider tut, bir addım adır, vətəndaşın həmin liderin hərəkətlərini müstəqil şəkildə təhlil etmək imkanı yoxdur. Məsələn, biz siyasəti getmişik, bir tərəfdə ki, bu xəyanət. Bu vətəndaş özü müstəqil şəkildə, əgər bilsə ki, xəyanət nədir, bilsə ki, bu addımın arxasında nə durur, nə dərəcədə bu dövlətə, cəmiyyətə xeyirdir, özü müstəqil qərar qəbul. Amma vətəndaşlarımızın bu cəmiyyətə müstəqil təhlil eləmək, analiz eləmək imkanı yoxdur. Vaxtı ilə Avram Linkol deyirdi ki, jurnalistlərlə bağlı, siz heç var,
vətəndaşlara deməyin ki, doğruluq nədən ibarət? Siz elə vətəndaşlara faktı verin, qoy onlar özləri həqiqətin adı olsun, tapacaq. Amma bugün Azərbaycan vətəndaşlarına həqiqəti tapmağa imkan vermir. Ona həqiqət sırıyırlar. Yox, həqiqət budur ki, məsələn, bu seçkilərə getmək lazımdır. Bir tərcə deyir ki, yox, həqiqət budur ki, boykot eləmək lazımdır. Sən vətəndaşlara həqiqət sırmamalısın. Çünki Azərbaycan vətəndaşları dünya görüşü, nə bilim, maraqları və yaxud da siyasi fəallığı eyni deyil. Amma məsələn, mən bugün, mənə deyə biləcəm, siz kimə ümid edib gedirsiniz. Azərbaycanda bir var narazi elektorat, bir də var etiraz elektorat. Azərbaycanda narazi elektorat əhalinin 99%-dir, çünki varlılar da narazıdır. Etiraz elektoratı Azərbaycan əhalisinin 1%-dir. Məsələn, biz əgər etiraz elektoratına istinad ediriksə, bir şükürətlə 4-5 minlik mitingə gedə bilərik. O mitingə gələndə etiraz elektoratıdır. Amma bu narazı elektorat seçkiyə gələ bilər. Mən fikirləşdim ki, yaxşı, əgər bizim narazı elektorat bu qədər aşılanıbsa, sərhədləri kiçilibsə, biz heç olmasa bu etiraz elektoratı, heç olmasa bu narazı elektoratın imkanından istifadə edək seçkiyə gəlsinlər və ən azı hakimiyyətə özlərinin neqativ münasibətini bildirsinlər. Demirsən, mən pis yaşayıram. Demirsən, hökumət pisi də. Gəl hökumətə yox deyən, bilsin ki, sən o pis edir. Yoxsa sən hökumətin siyasətini nə mitingə gəlirsən, nə seçkiyə gedirsən. Özlə deyirsən ki, mən niyə xoşbaxt ola bilmirəm. Asıq xoşbaxt olmadı, neyin edirsən? Amma aparıcı müxalifətin iddiası bu idi, seçkiyə qatılmamaqla bağlı ki, yəni növbədən kənar seçkinin salınması, seçkilərin əvvələ çəkilməsi, hazırlıqda sinəma... Burada bu cığallıqdır niyə? Bu cığallıqdır. Əvvəla, hökumət bir neçə ay bundan seçkilərdən qabaq, hökumətin ayrı-ayrı nümayəndələri demiş ki, mayda seçkilə ola bilər. Bəzilər deyir, ola bilməz. Amma biz özümüz, komissiyalarda məlumatımız vardır ki, seçki hazırlıq gedir. Hətta öz aramızda müzakirə edilmiş, bizə məlumatı vermişdi ki, hökumət... Son müddətdə siz necə hazırlaşdınız bu seçkiyə? Hə? Yəni, siz necə hazırlaşdınız? Biz elə siz deyən hazırlıq həyətə keçirməmişik ki, bu seçkidə qeyri-adi dərəcə triumfal qələbə qazanaq və yaxud da, nə bilim, inqilabı nəsə bir cəmiyyətdə şuuruna dəyişilir. Əvvəla, bütün partiyalar istəyirsiniz, bax, 4 aydan sonra nə olacaqdı ki, belə deyirdi, bax, bizim partiyanın təşkilatlanmasında, müsavatının və ya xalq cəbhəsinin fəaliyyətində 4 ay müddətlə nə olacaqdı ki, 4 ay seçkilərin qabağa saxlaması görə böyük bir problem olur. Keçən seçkilərdə ki, növbədən kənar prezident seçkiləri yox idi, Milli Şura iştirak elədi də, düzdürmü? Nə nəticəldə elədi? Bu dəvədə iştirak edəcəkdir, hamısını əmin nəticələr deyəcəkdir. Yəni, bu hazırlıq nə deməkdir? Mən başlayım, bu bir. İkincisi də, bütün dünyada müxalifət növbədən kənar həmişə seçki istəyir. Hökumətin vaxtından qabaq istifə getməsini istəyir, parlamentin vaxtından qabaq bilirsinizdə buraxılmasını istəyir. Azərbaycanda təhsilindədir. Əksinə, hökumətin vaxtından qabaq seçki müxalifətin xeyrinə, müxalifət deyir, yox, sən niyə vaxtından qabaq seçki getirsin? Axı, bunu Azərbaycanda hər bir adam bilir, dünyada da hamı bilir ki, əhalinin var-yoxdan çıxdığı, əhalinin ac olduğu, əhalinin başının qarışmadığı bir dənə ay var. Azərbaycan xalqına boz ay deyər, o da mart ayıdır. Mart ayı bütün azıqə yox olur, yeni məhsul yoxdur, əkin biçim başlamır, insanlar o bir ayı ən kasıb vaxtı, ən belə də radikal tükənmiş bir vaxtı olur. Oktyabrda nə olur? Oktyabrda yeni məhsul olur. Cəmaat məhsul satmaqla məşğul olur. Kimsə elə məhsul alacaq oktyabrda tutar ki, yığılacaq. Başı qatışır məhsul yığmağa. Yəni, həm iqtisadi cəhətdən rahat olur oktyabrda, həm də daha çox məşğul olur. İndi, Azərbaycan müxalifəti göydən düşmə bir fürsət düşür. Azərbaycan xalqı tamamilə bekardır mart ayında, həm də qış azıqəsini qutarıb, yay azıqəsini də əldə eləmir. Belə bir mərhələdə əksinə göydən düşmədi ki, sən doğrudan da xalqın narazılığı əsasında nəsə iş aparırsan, bu da yanlışdır, bilərsiniz. Məsələn, Amerikada hakimiyyətlər narazılığa görə dəyişmir ki, Amerika vətəndaşları yoxsul, işsiz olduğuna görə hökuməti dəyişmirlər ki, Amerika vətəndaşı sadəcə hakimiyyəti dəyişilməsini vacib hesab edir, ən yaxşı prezidenti də dəyişdirir. Məsələn, vaxtında Churchill demişdilər ki, sənin kimi nəhəy bir siyasətçi necə oldu ki, İngiltərədə ikinci dəfə baş nazir seçilmədi? Onun bir qəşəng məşhur cavabı var. Deyir ki, məhz İngiltərə xalqı kimi böyük bir xalq mənim kimi oğlunu ikinci dəfə prezident seçməyə bilər. Yəni, xalqın böyüklüyü hakimiyyəti dəyişdirməkdə ifadə olunur. Hakimiyyətin yaxşı olması, pis olması, onun dəyişdirməsindən bağlı bizdə elə gəlir ki, hakimiyyət pis olsa onun hökumət dəyişmədi, yaxşı olsa o illərdən qalmadı. Yaxşı, nə fərqi var ya pis hakimiyyət?
30 il qalsın, ya da yaxşılaşmadı 30 il qalsın. Axı bu hakimiyyətin özünün mahiyyətində nəsillər dəyişdiyinə görə, cəmiyyət dünya dəyişdiyinə görə hakimiyyətlərin də dəyişməsi zəruridir. Yəni demokratiya dəyişilməni tələb edir. Bu demokratiyanın prinsiplərindən biri dəyişilmə olsun. Fikrimiz aydındırmı? Bu baxımdan Azərbaycan iqtidarı şey, müxalifətinin güya bu növbədən kənar seçkilərin keçirməsi ilə bağlı müddəalanın heç bir elmi, psixolojik və s. və s. əsası yox, siyasi əsası yox. Səbəbi nədir? İndi səbəb onlar özləri bilərdi. Mən elə gəlir ki, mən sizə açıq deyim də, mən elə gəlir ki, onlar da çox yaxşı başa düşdülər ki, bu seçkilərdə ciddi nailiyyət əldə edə bilməyəcəklər. Yəni, doğrudan da belə deyək də, hakimiyyətdən deyək. Amma İndi baxacaq, bundan sonraki seçkilərdə iştirak edəcək parlament seçkilərdə. Çünki niyə parlament seçkilərdə rəqabət mühiti gərgin deyil. Məsələn, burada bir dənə yer var. İlham Əli demir ki, yarı böləsəndən. Əgər kimsə İlham Əlindən razı demir ki, yarı bölək. Ya udasan, ya uduzacaq. Amma parlamentdə 120 yer var, orada müəyyən bir razılaşma ola bilər. Bu baxımdan rəqabət şəraitində gərgin olduğuna görə, düşündülər ki, pulu niyə boş yerə xərcləyir, niyə zəhmət çəkir, onsuz da nəticəsi pisdir, qoy deyək ki, boykot edir. Parlament seçkilərində bu həmin qüvvələr, Müsavat və Azərbaycan Xalq Cəbhəsi böyük məmuriyyətlə iştirak edəcək. Amma onda da vətəndaşlar bu sualı verəcək. Ölkədə nə dəyişiklik baş verdi ki, prezident seçkilərində iştirak edəmədir. Amma tutaq ki, parlament seçkilərində iştirak edəcək. Bugün Azərbaycan müxalifətinin bu cürə iki yerə ayrılması, bir hissə bizim nümunəmizdə seçkilərə qoşmaq, bir hissəsinin də müsavat axıcı nümunəsində seçkilərə qoşulmaması bizim demokratik gücün parçalanmasına gətirib çıxarır. Məsələn, mən şəxsən fürsət kimi bildim ki, Azərbaycan xalqı fəallaşıb, ən azı fəallaşdıra bilərik. Da. Bu mitingə gəlmir olsun da, amma ən azı televizor olsun. Məsələn, indi təsəvvürlən ki, bu seçkilərdə 2-3 nəfər Azərbaycan müxalifətindən insan iştirak edəyəndir. Və hər birimizdə Azərbaycan iqtidarı bu və başqa aspektdən tənqidə görür, nə olardı? Nə qədər cəmiyyətdə böyük bir aktivlik olardı. Bilirsiniz, demokratiya prosedurdur, nəticə deyil. Çünki niyə? Demokratiya hədəfi yox deyəsiniz, biz bura çatdıq, qutardı demokratı. Demokrat daim inkişaf edən, daim zənginləşən, daim xalqın və dövlətin inkişafında öz şəklini dəyişən bir cəmiyyət formasıdır. Bu baxımdan demokratiyada vacib olan prosedurlardır. Yəni, demokratik seçki olsun, hakimiyyətdə tez-tez çoxlu hər yerdə seçki olsun və s. və s. O baxımdan mən şəxsən belə hesab edirəm ki, o boykot eləyən partiyaların onların da bir arqumenti var, amma əgər beynəlxalq ictimaiyyət bu boykotu nəzərə almayacaq. Məsələn, baxın, Azərbaycanda da növbədən kənar prezident seçildi, Şimali Amerikada, Cənubi Amerikada, səhvən Venezuela'da. Orada növbədən kənar parlament prezident seçkilərindən qabaq Amerika bəyanət verir, biz onsuz da bu seçkinin nəticəsini tanımayacaq. Yəni, istəyirsən demokratik özü tanımayacaq. Yəni, seçkilərdən qabaq. Azərbaycanda nə cür bəyanət verdi Amerika? Dedi ki, biz bu seçkilərin qanun keçirməsini tələb edirik. Və sonra bundan qutardı. Hətta demokratik seçkilər ifadəsi olmadı o. İndi belə bir vəziyyətdə bilirsən ki, beynəlxalq ictimaiyyət tutaq ki, Azərbaycandakı seçkiləri növbədən kənar keçirilməsinə baxmayaraq tanıyır, yəni qanunu hesab edir. Ölkə ictimaiyyətinin vəziyyəti sənə məlumdur. Belə bir halda tutaq ki, bu radikal bir mövqe ortalığa qoymaq, mən seçkiləri boykot edir. Bu nə verəcək Azərbaycana, məsələn, və ya da o siyasi partiyalara nə verəcək? Üçüncü bir məsələ nədir? Bizim bu seçkiləri niyə gedirik, getdik daha doğrusu? Biz açıq şəkildə deyirik ki, Azərbaycan hakimiyyətində və Azərbaycan müxalifətində bəlli bir qüvvələr var ki, özü də bunlar sinkron işdir, yəni bir-birinə əlaqəli ki, bunlar Azərbaycanı Rusiyanın qoltuğundan çıxmağa imkan vermirlər, Rusiyadan uzaqlaşmağa imkan vermirlər. Bunun da ən yaxşı yolu bilsə nədir? Qərblə Azərbaycan dövlətinin demək istəyirəm, arasını aşmaq. Nədir? Azərbaycanda seçkilər antidemokratikdir, siyasi məhbus məsələsi var, söz azadlığı yoxdur. İndi baxın, bu siyasi məhbusu problemini yaradan adamlarla bu Azərbaycanda seçkilərin qeyri-legitim olmasını istəyən adamlar eyni adamlardır. Eyni siyasətdir. Məqsəd nədir? Qərbdən uzaqlaşmaq, Rusiyaya yaxınlaşmaq. Biz isə Rusiyadan uzaqlaşıb, qərbə yaxınlaşmağın tərəfdarıyıq. Azərbaycan Demokrat Partiyasının əsas siyasi xətlərindən biri vesternizasiyadır, qəbləşmək. Qəbləşmək deyilə çox adım edə bilir ki, biz geyib İngiltərə, Almaniya xidmət eləməlidir. Qəbləşmə o deməkdir ki, qəb dəyərləri Azərbaycanda da bərqərar olsun. Yəni, ədalətli cəmiyyət, qanun qarşısında bərabərlik, hakimiyyət qollarının ayrılması,
vətəndaşların rifah səviyyəsinin yüksəlməsi və s. və s. Biz bunu istəyirik. Bu çox vətəndaşlarımızda burada da bir çaşqınlıq var. Belə düşünürlər ki, sən vesternizasiya deyəndə deyirsən ki, biz qərbin gətirək burada modelim yox. Bu qərb insanı necə öz dövlətində xoşbəxt isə, qərb cəmiyyəti necə stabildirsə, qərb cəmiyyəti necə inkişaf edirsə, Azərbaycanda belə bir rejim quraq, model quraq. Biz modelin götürməsinin tərəfdəyik. Bu baxımdan əgər seçkilərin boykot edilməsi, seçkilərin İlham Əliyevin hakimiyyətinin qeyri-legitimliyi, eləcə də Azərbaycanla qərbin münasibətlərində gərginlik yaradacaqsa, qərb Azərbaycanı qəbul edəmcə müəyyən bir mənada qara siyahlara salar-salar girəcəksə, biz onda harada olacaq? Biz olacaq Rusiyanın yanında. Mən Rusiyanın yanında olmaq istəmirəm. Elə iqtidarda olanların bir çoxunun da məqsədi odur ki, düşünmüş şəkildə bu adamları naxdan tuturlar, jurnalistlərin naxdan incidirlər, qeyri-dövlət təşkilatlarına qarşı hücumların hamısı düşünmüş şəkildə edirlər ki, qərb Azərbaycandan uzaqlaşsın. Desin ki, qardaşım, səndə siyasi məhbus var, səndə seçkilə saxta keçirilir, alternativizi keçirilir, səndə bu var, bu var, bu var, ona görə mən səndən tutaq ki, ictimai siyasi, bir dənə iqtisadi əlaqələrdən başqa, heç bir əlaqə yaratmaq istəmirik. Onda nə olur? Onda Azərbaycan iqtidarı, bu, onsuz da bir beynəlxalq əlaqələr yaratmalıdır da, gəlir İranla, Rusiyayla olur bir müstəvidə, yəni ictimai siyasi münasibətlər baxımından və belələrindən biz xalq olaraq uduzuruq. Yəni, Azərbaycan müxalifətini demək istəyəm, bəzən siyasi konjunkturə müraciət eləmir. Bilirsiniz, siyasətdə siyasi konjunktura siyasətçinin məharəti deməkdir. Siyasi konjunktur nədir? Bəzən elə addım atırsan ki, bilirsən ki, bu addımın arxasında tutaq ki, real qələbə yoxdur, amma o addımın özünün uzaq nəticələrindən bərləmək üçün addım atmalısın. Yoxsa biz indi baxıq görürük ki, yaxşı, qərb ilə Azərbaycan münasibətləri biraz da körləsin. Bunlar elə bilirlər ki, qərb ilə Azərbaycan münasibətləri nə qədər körlansa, güvə, Azərbaycanda hakimiyyət elə şey yoxdur. Niyə bəs Bəşir Əsəd dəyişirmir? Bilirsiniz, bütün Suriya dağılıb, ölkə əhalisinin 50% ölkəni tərk edib, 1 milyon insan ölüb, Rusiya dəstək verdiyinə görə Bəşir Əsəd getmir hakimiyyət. İndi təsəvvür edin ki, Azərbaycanda belə bir model var, məsəl üçün. Allah uzaq eləsin, müxalifət ayağa qalxıb, qərb bizə müəyyən bir dəstək verib, silah verib, məsələn, belə deyək də, Rusiyada hakimiyyətin getməsinə qarşına alıb, nə olacaq Azərbaycanda? Yəni, bu insanlar, bizim üçüncü səbəb də budur. Bu yaxın şərq modelinin, bu Ərəb baharından sonra ki, başlayan hadisələr var, yaxın şərq ölkələrinin bir-birinin adı məhv edilməz. Biz bu olmasın deyə, bu senari işləməsin deyə, istər iqtidarda, istər müxalifətdə, və mən burada üstə örtülü deyirəm, o adam da mənə işidir o müxalifət lideri. Oturub kabinetdə deyir ki, Suriya variantı biz hesablamışıq, Azərbaycanda 2 milyar ziyan dəyə bilər, nə olsun, biz bunu neftdən gələn gəlirdən bir ayın içində ödəyə bilər. Bu adam ancaq dəyən maddi ziyanı hesablayır, amma ölən insanları, dağılan mədəniyyəti, ölkənin xarici qoşunların gəlməsini, ölkə ərazisinin daha da ekspansiya, bu işğalın genişlənməsini nəzərə almır. Bunu bir şey var aldı. Azərbaycana dəyə bilər 2 milyar ziyan, o da biz neftə gəldin, gəldin, qısa müddət ödəyə bilər. Amma mən belə düşünürəm ki, bu mənim sözümdə Hötem bir məşhur sözü var. Deyir ki, əgər bəşəriyyətin səadətini təmin edən bir saray tikintisində bir körpənin günahsız bir damcı gözyaşı axacaqsa, o saray mütləq darmar olacaq. Heç bir iqtidar insan qanı ilə hakimiyyətə gələcəksə, o heç vaxt nə millətinə, nə dövlət, nə də özünə xeyir verə bilməz. Deyə bilərsiniz, məsələn, bizim də bu iqtidar müəyyən bir əfəzici, mənim orada qan tökümünə gəldi, özünə xoşbaxtdırlar bəyim. Azərbaycan məmurların sifətində siz baxıbsınız, bir dənə üzü gülən, bir dənə üzündə təbəssüm olan bir insan görürsünüz. Yəni, xoşbəxt deyirlər. Həlbəttə xoşbəxt deyir. Xoşbəxt deyər gülər də bütün günü. Siz bunların müşavirədə oturanda sifətlərinə baxmırsınız. Və yaxud namizətdə çıxış edir şeydə. Siz bunların sifətlərinə baxmırsınız. Mən hakim kimi deyim, psixolog kimi deyim. Siz görmürsünüz ki, oradakı adamlar hamısı necə qəmgin, necə kədərli, necə bədbin, necə həyatdan əlin üzüblər. Azərbaycan Nazirlər Kabineti iclaslarına baxmırsınız ki, nazirlər, deputatlar necə iclaslarda. Çünki Azərbaycanda elə bir mühit, elə bir şərait var ki, hər kəs özünü xoşbəxt hesab edə bilməz. Bu da o hakimiyyət dəyişmənin qanlı olması ilə bağlıdır. Aydındır.
Suallarımız gəlir Sərdar bəy, oxuculardan sırayla bir-bir tərəfdarıma suallar oxumağa. Media xəbərləri adlı bir istifadəçi, belə demək mümkünsə, sual göndərib ki, ADP ilə isti münasibətdə və yaxud müttəfiq olan siyasi partiyalardan bu seçkidə hansısa formada dəstək görürsünüzmü və yaxud gözlənilirmi? Əvvəla İqbal partiyası, mən buradan da təşəkkür edirəm İqbal bəyə. İqbal bəyin partiyası, Ümid partiyası seçki imza toplama kampaniyasında bizə kömək edib, orada isə 1000-ə yaxın imza toplayıb verib. Təşviqat mərhələsində, məsələn, bizim Gəncədə görüşümüzü təşkil eləməkdə yenə də Ümid Partiyası çox fəallıq edir. Yerlərdə təşviqat materiallarının yayılmasında digər bir partiya isə LDP-dir, Liberal Partiya, Fuad bəy. Demək olar ki, Fuad bəy Bakının bir hissəsini götürür, orada həm təşviqatın aparılması, həm vətəndaşlar arasında işin aparılmasında demək olar ki, o hissənin müstəqil şəkildə öz rəhbəri altında bu işi görür. Eyni zamanda qeyri-rəsmi bizə dəstək verən var. Məsələn, mən Pənah bəy bu dəstək verir, Qarabağ təşkilatı bu dəstək, yəni rəsmi şəkildə bu seçkidə də mənim dəstəkləməsində, ancaq mənim həm təbliğatım aparılmasında, həm görüşlərim və s. çox yaxından iştirak edirlər. Yəni, Müsavat partiyası ilə Azərbaycan Xalq Cəbhəsi partiyası istisna etməklə rəsmi və qeyri-rəsmi edir, digər bütün partiyalar bu və ya başqa şəkildə mənə dəstək verirlər. Yəni, sizin də müraciətiniz olmayıb adı çəkilən iki partiyaya? Olub, yox, Xalq Cəbhəsindən müraciət eləməmişəm, ancaq mən Arif Hacılı ilə görüşmüşəm, rəsmi dəstək istəmişəm, mənfi cavab almışam. Yəni, Müsavat partiyası mənə dəstək verməyib bu seçkilərdə. Jurnalist Azər Rəşidoğlu siyasi şərhçi eyni zamanda sizi salamlayır, deyir, salam Sərdar bəy, çıxışlarınızı izləyirəm. Əsas hədəfiniz nədir? Seçkidə minimum və maksimum nəyə nail olmaq istəyirsiniz? Birinci sualı budur. Siz buna cavab verir, sonra ikinci. Maksimum mənim hədəfim Azərbaycan prezidenti olmaqdır. Mən özümün şəxsi qabiliyyətimə, intellektual səviyyəmə, Azərbaycan xalqının və dövlətin qarşısında fərdi xidmətlərimə görə mən özümü bu posta layiq bilirəm. Bəs minimum? Minimumu ən azı Azərbaycan xalqının bu seçkilərə gəlməsi, bu seçkilərin bir demokratik prosedur kimi işləməsi və Azərbaycan xalqına, Azərbaycan reallıqlarını onların bilmədiyi aspektdən və yaxud da daha ciddi və ki, bizi qarşıdan gözləyən fəlakətlərini var, xəbərdar eləməkdir. Aydın. Bizim Həzrət Əlinin bir məşhur sözü var, deyir ki, bir fəsadın siz qarşısını ala bilmirsinizsə, onda onu cari eləyin ki, geniş xalq kütlələrə bizim belə bir fəsad var. Yəni, mənim birinci məqsədim prezident olmaqdır. Əgər prezident olmayacaqsa, minimum car çəkiləm, Azərbaycan batır. Azərbaycan gəmisi batır. Və bu gəmidə kim var, onun hansı dərəcəli qayıtda olmasının əhəmiyyəti yoxdur. Nazirlər tutaq ki, birinci dərəcəli qayıtdadır, işsizlər, yoxsullar da tutaq ki, üçüncü dərəcəli qayıtdadır. Amma bu gəmi batandan sonra bunun hansı qayıtda olması heç bir əhəmiyyəti yoxdur. Bunun naziri də, bunun korrupsiyoneri də, bunun obisi də batacaqdır, bəli. Necə ki, İraqda, necə ki, Suriyada, necə ki, Yəməndə, necə ki, digər destabilizasiya olan ölkələrdə varlılarla kəsirlər ilə hamı eyni dərəcədə bu gəmidə batır. Azər bəyin ikinci sualı isə müxalifətdən kənar olan, iqtidarla münasibəti soyuq olan ziyalılarla, məsələn, Çingiz Hüseynov, Rafiq Əliyevlə sizə dəstəklə bağlı danışıqlarınız olubmu? Mən açığı gözləyirəm onlardan dəstək, amma özüm onlarla niyə? Mən Rafiq müəllimdən çox yaxın dostam, çox yaxın dostluq münasibəti, həddən də artıq onu Azərbaycan cəmiyyəti bir qənimət hesab edirəm, odur Ramiz Rövşəndir. Bilirsiniz, biz Azərbaycanda bir təbii aristokratiya deyilən bir aristokratiya var. Onları qorunmalıdır. Bu aristokratiya da qorunmalıdır. Azərbaycan millətinin, bəzən türklərdə deyil, dərin dövlət, əslində baxsın, dərin dövlət deyilən bir şey yoxdur. Dərin dövlət ənənə ilə gələn aristokratiyadır ki, millətin, dövlətin mövcudluğunda həmişə o aristokratiya maraqlıdır. Azərbaycanda da Rafiq Əliyev kimi, Ramiz Rövşən kimi, Çinci Hüseynov kimi və digər adını, indi bu da hamının adını çəkmək mümkün, belə insanlar var ki, bu insanlar Azərbaycan xalqının təbii aristokratlarıdır. Cəmiyyət bu cür aristokratların üzərində qurulub, yoxsa o süni aristokrat, pul aristokratları və vəzifə aristokratları var. Onlar Azərbaycan dövləti və xalqı üçün epizodik bir rolda çıxış edirlər. Amma, məsələn, indi Xudu Məmmədov bizdə neçə il bundan qabaq olur. Ona deyim ki, Xudu Məmmədov da Rafiq müəllimin xalası olur. Məsələn, fikir verirsiniz, Azərbaycan cəmiyyəti elə kimi dindirsən, Xudu Məmmədovdan danışır. Və yaxud da Bəxtiyar Vahabzadə bilirsiniz də, Azərbaycan xalqı bir nəslin
belə deyək, o vahid Azərbaycan ideyasının formalaşmasında bir nəsə tərbiyələn ilə Bəxtəli Vahabzadə olurdu. Və yaxud da məsələn digər Nuradın Zayı, o üçlük var idi ənənəvi, Bəxtəli Vahabzadə, Nuradın Zayı və Xudu Məmməd. Yəni bunlar Azərbaycan xalqının təbii belə deyək, aristokratdır. Əgər Rafiq müəllim özü müstəqil şəkildə mənə dəstək vermək haqqında düşünmürsə, mənim ondan dəstək istəməyim düz deyil. Bu mənimlə partiya belə deyə, siyasi bir lider deyil, bir partiya sədri deyil. Mən bunu özümdən, yəni partiya üstü bir adam hesab edirəm. Amma təbii ki, mənə çox böyük dəstək olar. Çünki həm Qarabağ elektoratı, həm də Azərbaycan ziyalıları Rafiq müəllim bir mayaqdır bizim cəmiyyətimiz. Çox təəssüf ki, Rafiq müəllim kimi adamlar azdır indi Azərbaycanda, xüsusən ziyalılarımızın arasında. Bilirsiniz, Rafiq müəllim hakimiyyətin apardığı siyasətə etiraz olaraq o işdən də çıxarıldı, universitetdən də çıxarıldı, axırda gedib xaricdə işləyir. Yəni, belə insanlar Azərbaycanda azdır ki, vəzifəsindən, nə bilim, gəlirindən, hər şeyindən imtina eləsin xalq naminə. Ona görə də mən o tutaq ki, gedib ona təklif edeyim ki, mənə dəstək verir. Rafiq müəllim özü kifayət qədər ağıllı adamdır və idarə etmə, bilirsiniz də onun əsas elmi işləri də bu idarə etmə ilə olur. Məsləhət bilərsə mənə dəstək verir, məsləhət bilməsə dəstək verməz, dəstək versə də, dəstək verməsə də Rafiq müəllim mənim dostumdur, o Azərbaycan xalqının fəxridir və bu dəstəyin də mənim üçün Rafiq müəllimə münasibətində heç bir rolu yoxdur. Bəli, heç bir rolu yoxdur. Sənəd bəy, suallarımız xeyli çoxuna görə sizdən xahiş edəcəm ki, qısa-qısa olmaqla, qısa da olsa onların hamısını cavablandıraq, çünki hamısı cavab gözləyirlər. Kənan Hacı Əkbəroğlu sizdən soruşur ki, Sərdar bəyin reallıq Azərbaycan siyasətinə düz baxışdır. Müxalifətin sizə baxışı necədir və xalqın sizə baxışı necədir? Reallıq Azərbaycan siyasət reallıq Azərbaycanda siyasi cəmiyyət varmı? Gəlin bir-bir sualları, dörd sual. Yox, bir sualdır əslində. Sərdar bəyin reallıq Azərbaycan siyasətinə düz baxışdır. Müxalifətin sizə... Müxalifətin sizə baxışı necədir və xalqın müxalifət, sizə baxışı necədir? Müxalifət bizə ikili baxır. Az önce danışdıq əslində onlar. Radikal müxalifət bizə xəyanətkar kimi baxır. Bəli. Baxmayaraq ki, baxın. Bu seçkilərdən qabaq Səbir Rüstəm xanlığının ofisində bütün partiyalar yığışmışdı orada başqa bir məsələ müzakirə. Onda mən dedim ki, seçkilərdə olacaq növbədən ki, gəlin müxalifət birləşək, seçkilərlə bağlı vahid bir mövqe ortalığa qoyaq. Ya da vahid iştirak edəcək, vahid namizəd müəyyənləyini, iştirak eləməyəcəksə hamımız bir yedə qərar verir. O vaxt da Əli Kərim dedi ki, birləşməyə ehtiyac yoxdur. Hər kəs öz qərarını versin. İndi sən qərar verirsən baykot, mən də qərar vermişəm seçki. Niyə görə? Onda mən də eyni sözü sənin sən xəyanətkarsan. Çünki niyə? Əgər sən mənim müstəqil xəttimə deyirsən ki, xəyanətdir, mən dedim sənin müstəqil xəttin xəyanətdir. Sən mənə deyə bilərsənmi ki, seçkilərin baykot edilməsi Azərbaycan cəmiyyətinə, Azərbaycan dövlətinə nə kimi xeyir olacaq? Ən yaxşı halda Avropa dövlətləri deyəcək ki, bu seçkilər tutaq ki, demokratik deyil, Azərbaycan iqtidarının ünsiyyəti soyulacaqlar, lap yaxşı. Pişiyin könlü samanlıqdaydı, it də vurdu saldı oraya. Lap yaxşı, dərhal hakimiyyətdəki Rus qüvvələr Rusiyanın daha sıx əməkdaşlıq edəcəkdir. Bu bir. Bu, yəni, amma bir qrupda müxalifət var ki, tutaq ki, məsələn, Mir Mahmud bəy və s. başqa, onlar mənim bu seçkiyə getməyimi ən düzgün qərar hesab edirlər. Və mənim də seçkiyə getməyimdə, qabaqcadan hələ namizədimi də verməmişdim, onların məsələn, mənim dostum Pəna, məsələn, özü mənə təşkil edəcək şəkildə iştirak edə bilərsən, özün yəni gedib edə bilərsən. Yəni, başqa dostlarımda həmçinin ona görə də ikili münasibət var. Aynen. Salih Akşin... Yox, o bizim sualları vardı. O biri suallarım, xalqın sizə baxışı necədir, onu da soruşur. Xalqın baxışı nədir? Bu xalqın siyasiləşmiş hissəsi məlumdur. Öz müdafiə elədiyi partiyalar hansı baxışı varsa ona uyğundur. Amma siyasiləşməmiş kütlənin baxışı mənə, təsəvvür edin ki, bu teledebatlardan sonra 180 faiz müsbət istiqamətdə dəyişilir. Mən məsələn, hətta bəzən vahəmələnirəm ki, xalq məndən o qədər böyük bir indi gözləntidədir ki, o gözləntiləri doğrulmasam təqdirdə nə ola bilər? Amma çox maraqlı bir məqam var debatları xatırlatmışkən. Yəni, o debat debat formatına heç uyğun deyil. Debat bizim bildiyimiz namizədlərin qarşılıqlı polemikası, fikir alışverişi, bir-birinin argumentlərini yeri gələndə vurması və yeni argumentlə çıxış etməsidir. Amma yəni, bu debat formatına uyğun olmayan bir formatda... Yox, bu klasik debat deyil. Klasik debat deyil. Qısa vaxt verilir və o qısa vaxt... Və o verilən vaxtından da debat eləmək mümkün deyil. Yəni, bir həm sən eyni problemlə bağlı öz platforma o izah eləməz. Həm də əks tərəfin təsəvvürlərin 7 dəqiqə vaxt 8 namizəd. Mən hər yə bir dəfə, bir dəqiqə vaxt sərf eləsəm, heç ümumiyyətlə öz platforma haqqında danışa bilmərəm. Fikim zadı. Və yaxud öz platforma haqqında danışa. Oradakı, mən indi ona görə də
hədəfləmişəm. Bir dənə iqtidarı elə bilirəm ki, orada iki dənə namizət var. Mən və iqtidar. Digər namizət də məni maraqlandırmır. Ona görə də iqtidarla debat eləməyə çalışıram da. Fikrim çatır mənim? Anladım mən sizi. Amma onunla belə fikir versin, hətta o minimal şərtlərlə belə deyirsiniz ki, xalqın... Qeyri-adi dərəcədə, qeyri-adi dərəcədə... O demək ki, insanlar acıymış belə bir... Təhsən acı deyil, bilirsiniz, xalq özü uşaq kimdir, körpə uşaq. Uşaq ona məhəbbət göstərən böyüyü uzaqdan tanıyır. Bax, xalq dərhal bilir ki, kim onun övladıdır, kim onun xeyrinə, kim yanır, onun... Çünki sən tutaq ki, bu adam səni tanımır, amma sən onun evindəki, ailəsindəki problemi deyirsən və bunu da çıxış yolda göstərsən və bunu da yanğı ilə deyirsənsə, istər-istəmə sənə rəqbət vəsləyir. Bu psixologiyada beləncədir. Salih Akşın sual verir ki, birinci salamlayır sizi, deyir ki, namizədlik qeydə alınan digər namizədlərə doğrudan mı hakimiyyətin ehtiyacı var? Bilirsiniz mi, Azərbaycan siyasəti Rus siyasətini kopyalayır. Bunu heç kəs inkar edə bilməz. Bu seçkilərdə 8 nəfər orada iştirak edib, Azərbaycanda da 8 nəfər, yəni Azərbaycanda həm riyazi say baxımından, həm də elə o, amma Rusiya bu barədə bizdən çox-çox qabağa gedir, onlar ən azı, məsələn orada da prezident gəlmir, burada da prezident, amma onlar da ən azı, siz dediyiniz kimi, debata çox vaxt ayrılır, həddən artıq, belə deyək də, emosional keçir, orada tamaşaçılar gəlir, o zalda oturur, biz də, indi baxın, bizim o debatımızda bir də tərəflərləmiz yapsa nə olardı? Qeyri-adi dərəcədə maraqlı bir nüanslar alınardı. Fikim çatır. Yəni, o məsələdə, məsələn, Azərbaycan iqtidarı Rusiyanı kopyalaya bilmədi. Amma 8 nəfər orada çıxması, o debatı, Rusiyanın kopyalanmasından başqa bir şey deyil. O ki, qaldı Azərbaycan iqtidarının ehtiyacı varmı? Mənə də gəlir ki, bu formal demokratiyaların hamısı üçün xarakteri bir xüsusiyyətdir də. Yəni, ən azı zahiri demokratik effekt göstərmək. Mən şəxsən belə hesab edirdim ki, Azərbaycan Demokrat Partiyasından, Yeni Azərbaycan Partiyası ikilikdə tutaq ki, bu seçkilərdə də iştirak ki, daha çox siyasi nəticələrə gəlib çıxarır, bir dənəcə 8 nəfərdə iştirak. Mövqələr də var burada. Ramin Vəliyev adlı oxucumuz deyir ki, halal olsun Sərdar bəyə yeganə namizədsən ki, həqiqətləri danışırsan. Əgər prezident kim olursa olsun, Sərdar bəyə qulaq asıb onun söylədiklərini yerinə yetirsə, Allaha and olsun, Azərbaycan güclü demokratik dövlət olar. Bu mövqə edim, deyim, cavab verməyib deyək çoxdur. Avalı onu deyim ki, Azərbaycan müxalifətindən kim bu seçkilərdə iştirak eləsə idi, elə Sərdar cavalı kim çıxış eləsə. Yəni, mən belə deyim ki, çox xüsusi əlahədə şəkildə özümü qabartmıram. Müxalifət həmişə xalqın dərdinə şəri çıxmaqla belə deyək də, siyasi dividend əldə edə bilər. Bəli. İlkin Məhmədov deyir ki, Sərdar bəy, salam. Dünən İTV Həzi Aslan metrosunun yanında Məhməd Hadi küçəsində kvadratlar deyilən ərazinin adını çəkdirdiniz İTV-də və burada olan problemləri səsləndirdiniz. Buna görə sizə çox sağ ol deyiləm. Amma bugün Xətai rayon icra nümayəndəsi əraziyə gəlib deyib ki, güya siz namizədə şikayət etdiniz və nəsə dəyişəcəkmi? O kimdir ki, burada iki bina tikiləcək? Gedin, kimə istəyirsiniz, şikayət edin. Biz indi nə edək, Sərdar bəy? Baxın, mən prezidentliyə namizədəm. Əgər o adam deyirsə ki, o kimdir, o demək, o İlham Əliyevə də deyir. Çünki İlham Əliyev də namizəddir. Buna təkcə mən yox, prezidentliyə namizədlərin hamısı buna reaksiya verməlidir. Necən sən ki, o kimdir? Mən Azərbaycan prezidentinin səlahiyyətlərim bu dəqiqə. Bir çox, Azərbaycan prezidentinə aid olan bir çox, məsələn, toxulmazlı statusunda malik bir adamam. Yəni, sən nə bilirsən ki, iki gündən sonra mən prezident olmayacaq? Mən indi iki gündən sonra prezident olanda sən mənim qabağımda gəl deyə biləcəksəm ki, sən kimsən? Və sən kimsən ki, vətəndaşların adicə bir orada balaca bir baxca var, 300 ailə üçün kiçik bir istirahat yeri var. İndi oranı satıb bu adam, alverir, o dəsini bina teydirsin. Mənə əvvəla vətəndaşlar, elə bəs... Mənə şikayət kiməsə gəlir, sən özün əgər düzgün idarə edə bilirsən, qoy sənə şikayət eləsin adı. Və sənin nə əxtəyən var ki, bunu satıbsan. Azərbaycanda, baxın, mən orada dedim, təkcə bu deyilə, bax, çimərliklər, meşə zolaqları, dağda o insanların istəyə bilirsən, bütün bunlar hamısı məmurlar tərəfindən zəbd edilir. Bakıda isə, ev tikilib, bütün dünyada qəbul edilmiş sanitar normalar var, təhlükəsizlik, qaydalar, təhlükəsiz nədir? O binalara yağın düşsə, ora asanlıqla maşınlar gəlməlidir. Orada vətəndaşlar hər adam başına müəyyən istirahat zonası olmalıdır. Çünki sən cəmatı evə həbs eləmirsən. Mənzil nə deməkdir? Mənzil həbsxana deyək ki, mən gələm mənzilə, bir də çıxam gedəm. Mənzilin bir baxçası olmalıdır. Oradakı o 300 nəfər ailənin uşağı harada istirahat eləməlidir. O vətəndə, məsələn, orada qocalar var, onlar bir havaya çıxmalı yox. Sən bunun adi bir elementar mənzil hüququnu pozdun. Çünki mənzil təkcə 4 divar deyil, həm də o qabağındakı o baxçadır.
Ona görə də bu adam ki, bunu beləntir bir söz deyirə, bu özü onu göstərir ki, bu adam harınlamış, dövlətin qanunlarını bilməyən və birinci də Azərbaycan prezidentinə hörmətsiz deyilən bir adamdır. Çünki mən bu dəqiqə prezidenti toxunulmazdan müəllim və prezident olmaq iddiasında ola bilərəm. Sən hardan bilirsən kim prezident olacaq? Davam edəcəksiniz bu məsələni? Çünki oxucu onunla maraqlanır. Bilirsiniz, Azərbaycanda həddən artıq çoxlu bu cür problemlər var. Vətəndaşlar bir şey bilməlidir ki, onlar öz problemlərini, o 300 adam var, o 300 adam ayağa qalxsa, o icra başçısı həmin dərhal nəinki orada gəlib bina tikə bilməz, hətta o vəzifəsindən gedər. Ona görə də mən o 300 ailəyə burada üzümü tutub deyirəm ki, siz o bağçanın qorunması ilə bağlı ayağı üstə olun, heç bir icra başçı, heç bir polis, heç bir prokuror sizə gür, şey gələ bilməz. Çünki ona görə də orada necə eləyəcəklər? Məsələn, bütün hər yerdə belə eləyirlər. Gəlir o vətəndaşlarınızı 3-4 dənə belə deyək də, adamı öz tərəflərinə çəkirlər, orada o birlik pozulur, vətəndaşlar o ümumi maraqlarını müdafiə edə bilmirlər. Əgər bu baxca oradakı o 300 ailənin hamısına lazımdırsa, o 300 ailə çıxsın 30-un baxcanızda, görək onları gəlb traktorundan qaşıyacaqlar orada. Pünhan Xəlilov sizdən soruşur ki, Sərdar bəy, ölkə konstitusiyasına görə 18 yaşını tamamlamış gənclər belə prezident seçkilərindən qatıla bilməsi haqqında qanun var. Sizcə nəyə görə hər il prezident seçkilərində eyni sifətləri görürük? Əvvəl onu deyim ki, dövləti idarə etmək bu belə deyək də bir müdürlük tələb eləyir. Müdürlük isə yaşla bağlıdır. Siz cavan ola bilərsiniz, dərslərinizi yaxşı oxuya bilərsiniz, amma sizin bir də bioloji tərəfiniz var da. Bu bioloji tərəf sizə dövlət idarə etməsi kimi ağır bir vəzifəni icra etməyə imkan vermək. Baxın, dünyada bir neçə gənc dövlət xadimi olub. Biri Şimali Koreyanın, hansı ki 28-29 yaşında, görün dünyaya necə problemlə gətirib adam. Qəddafi 28 yaşında gəlib Liviyada və bütün dünyada terrorizmi dəstəkləyib Liviyanın axıda nə günə qoydu bilirsiniz. Və yaxud da Bəşir Əsəd, bilirsiniz də, universiteti qutarıb, təzə qutarıb gəlib dövlət başçısı olub 28-29 yaşında və bugün Suriya xalqının başına nə oyunlar gəlir, baxın. Yəni, bizə deyirlər, amma Amerikada həm kongresmenlərin, həm də prezidentlərin orta yaş həddinə baxın. Orada 65-dən yuxarıdır. Çünki niyə? Hamı bilir ki, dövlət, müdürlük, yaşlı insanların belə deyək də, ağlı ilə idarə oluna bilir. Məsələn, ailədə siz kimə, körpə uşağa çox qulaq asır, evdə axsaqqala, atıyan, yəni necə olur? Ailədə, idarə etmədə axsaqqala əsas götürürsün. Dövlət necə cavan uşaq? Bu necə cavan uşaq gəlb dövləti idarə edə bilər? Bir iş adamı var idi, deyirdilər ki, sən bu məhvəqiyyətlərinə baxqasın. Deyir, 50 yaşına qədər özümlə məşğul olurdum. 50 yaşında sonra işlə başladım məşğul olmağa. İndi, bu sən istəsən də istəməsən, 18 yaşında... Reallıq budur. Bu sənin bir bioloji tərəfin var. İnsan ikili təbiətə malikdir. Onun bir şeyi var, bioloji tərəfi var, bir də sosial tərəfi var. Və bu sosial tərəfinə, bioloji tərəfin arasındakı əlaqə yaş artdıqca dəyişməyə başlayır. Cavanlıqda sən daha çox bioloji varlıqsan, yaşlaşdıqca daha çox sosial varlığa çevrilirsən. Ona görə də dövlətin idarə edilməsi, məsələn, xüsusən prezidentlik, üsul idarəsi kimi, prezident vəzifəsi kimi, hətta mən deyərdim ki, açığı parlamentdə cavan-cavanlar görürdü, parlamentdə cavan deputatları görürdü, nə oynardan çıxırlar, nəcə danışırlar, nəcə özdən aparırlar, nəcə hərəkət edirlər. İndi biz bir nümunə deyin ki, Azərbaycanın hansısa bir cavan keçdi qabağa və Azərbaycanda o doğrudan da nəsə müsbət bir nümunə qoydu. Yoxdur belə bir nümunə. Elşan Ağayev deyir, Sərdar bəy, nə qədər üzvünüz var, 40 min imzanı necə topladınız? Bu sualla paralel Rasim Cabbarov bənzər sual deyə ümumiləşdirəm. Rasim Cabbarov deyir ki, Sərdar bəy, prezidentliyə namizədlərin 40 min imza yığdıqlarına inanırsınızmı? İlham Əliyevdən və sizdən başqa. Əvvəl onu deyim ki, bu imzanın özünü hökumət istəsə, hamının imzası saxta elan eləyə bilər. Hətta məsələn, tutaq ki, bizə 3 ay, 4 ay vaxt verərdilər, 10 min nəfər üzümüz duradı, imzalar bir-bir yıxardı. Yenə də, yəni Azərbaycanda bu imzaların yoxlanması və bu subyektiv bir şeydir. Hamımız bilirik ki, hətta bir dəfə Arif Hacının imzası saxta elan edilmişlər, müsavatın siyasında. Bizim özümüzün də siyahımızda belə şeylə çox rəzmi. Özümüz, bizim imzalarımızı, partiyanın fəallarının, funksiyonların imzasını saxta imza eləyir. Bu imzanı yığmaq məsələsi o qədər çətin deyil. Parlament seçkiləndə çox çətindir 500 imzanı yığmaq. Prezident seçkiləndə 50 min, 60 min, 100 min imza yığmaq asadlı niyə? Prezident seçkiləri bir dairədir. Qabağınıza çıxan istənilən adam, əgər xarici ölkə vətəndaşı deyilsə, o imza verə bilər. Amma parlament seçkiləndə
bir rayonda yalnız orada qeydiyyatda olan vətəndaşlar imza verir. Onda nə olur? Məsələn, biz parlament seçkində 10 nəfər, 20 nəfərin qapısına gedirik, bir dənə adam tapırsa ki, o da praktikadadır. Fikir çatır. Amma indi nədərdir? Bir üstə onu qoyun siz bir məhliyə. Yoldan gecən istənilən adam. Ona görə də böyük bir çətinlik törədir. Burada bizim bəzi partiyalar bizə kömək edibdir. Və biz qabaqçadan da bu seçkidə imza toplama kampaniyasında xeyli adam cəlb eləmişdik. Haradasa 50-100 nəfər adam. Çox asanlığından da imza eləcə də bəzi imzalarımızın toplamasında Pənaf bəy də kömək edir. Başqa yoldaşlarımız da kömək edir. Yəni 50-cə bu imzaların toplamı. Amma başqa bir şey deməliyim. Amma sualınız çox, bu çox vacib məsələdir. Baxın, hökumət necə, bax bu qardaşımız da eyni qaydada seçkilərə yanaşır imza məsələsi. Azərbaycan konstitusiyasına görə vətəndaşların seçmək və seçilmək hüququ var. 70-ci maddəyə görə hər hansı bir ad altında vətəndaşların hüquqları məhdudlaşmır. Bu deməkdir ki, o imzanı seçki məcəlləsi əsasında müəyyən edib də. Konstitusiya yoxdur ki, 40 min imza. Deməli, seçki məcəlləsi konstitusiyaya görə aşağı hüquqi gücə malik olduğuna görə bir vətəndaş hətta imza toplamasa belə onun prezident seçkilərində iştirakdan heç kəs qadağan edə bilməz. Fikrimsa deyil mi? Yəni konstitusiyaya görə hətta mən o imzanı toplamamışam. Mən necə yəni bu konstitusiya hüququmdur. Mən seçkilərdə iştirak edirəm. Bundan əvvəl depozit vardı, pul verirdilər. Hökumət gördü ki, o pul veriləndə tutaq daha çox adam iddia eləyir. Ona görə depozit məsələsini çıxdı. Bir çox ölkələrdə heç depozit də yoxdur, imza da yoxdur. Mən öz namizədimi verəm. Vətəndaş məni seçəcə, seçəcə, seçməyəcə, seçməyəcə. Amma bu hansı cəmiyyətlərdə belədir? Məsələn, bizdə indi Azərbaycanda bu imza olmasa, depozit olmasa 5 milyon seçsin, 5 milyon deyəcək mən prezident olaraq. Yəni o qədər dövlət idarəsinin bir insan özü gərək bir məsuliyyət hiss edir ki, mən bu vəzifəyə namizədimi irəli sürürəm. Bugün təbii ki, o namizədlərin bir çoxunu mən o namizədin irəli sürülməsini haqlı hesab eləmirəm. Yəni, düşünürəm ki, onun haqqı çatır, çıxsın xalqın. Bir xalqın bunlar... İndi burada ad çəksəm, əks təbiqat olacaq da. Amma siz özü də görürsünüz. Məsələn, kim xalqın qabağına çıxmalıdır? Birincisi, yüksə gərək siz Azərbaycanda bu alimləri, akademikləri idarə edəcəksiniz, prezident kimi. Ən azı bir intellektual səviyyəniz orta səviyyədən biraz yuxarı olmalıdır ki, cəmiyyəti idarə edirsiniz siz. Çünki qabağındakı adamlar sizdən ağıllı olacaqsa, onu necə idarə edir? Bir. İkinci, sizin bir keşmişiniz olmalıdır. Siz nədənsə nümunə göstərdim, mən bu xalqa bu xidmət elədim, xalqda bu nümunəni göstərdim və yaxud da özünüzün bir şəxsi nailiyyətiniz olmalıdır. Qardaşım, bax, mən şəxsi qaydada bu nailiyyəti qazanmışam. Məni prezident seçərsinizsə, mən bunu ictimai nailiyyətlə qazana bilərəm. Bunların heç biri yoxdursa, hansı əsasda siz gəlib deyirsiniz ki, mən bu ölkə prezident deyirəm. Məsələn, orada bizim deputatlarımız var da. Hər hansı 4 dəfə deputat olub, düzdürmü? İndi gəlib deyir ki, bizə prezident olur. Sən 4 dəfə deputat olub bu xalq üçün, bir dəfə bu xalqın mənafiyyəni, bir qanunverici təşəbbüsdən çıxış eləməyibsən, xalqın əleyhinə olan bir addımın qabağını ala bilməyibsən, bir dəfə Nazirlər Kabinətindən hesabat tələb eləyə bilməyibsən, bir dəfə büdcədən oğurlamış pulları, sən deputatsan, mən Sərdar Cavoğlu, heç bir şey, amma sən deputatsan, sən mandatın, o mandat əlində mandatın imkanından güclən istifadə edib, nəyisə həll eləyə bilməyibsən, indi gəlib deyirsən ki, mənə indi də prezidentlik mandatı verir. Adama deyir ki, qardaşım, bəs səndə parlament mandatı var da, milli məclis mandatı, sən o mandatla nəyiniyibsən ki, indi gəlib prezidentlik mandatı istəyirsən. Fikir çatır mı nədir? Və yaxud da məsələn, başqa bir dostumuz. Azərbaycan prezidenti Azərbaycan konstitusiyasının təminatçısıdır. Əgər bir adam prezidentlər namizə kimi Azərbaycan konstitusiyasının əleyhinə çıxırsa və yaxud da konstitusiya müddalara zidd bir mövqe alır, siz necə konstitusiya? Məsələn, mənim dostum Razı Nurullah deyir ki, mən prezident olsam dini hüquqları məhdudlaşdırırım. Azərbaycan konstitusiyasının 70-ci maddəsinə görə hər hansı bir ad altında hüquqların məhdudlaşması yol verilməzdir. Həcə bu iqtidar belə rəsmi şəkildə hər hansı bir hüququn məhdudlaşdırılması haqqında düşünmür və demir də. Razı Nurullah deyir ki, cəmat məni siz prezident seçsəz, mən gəlib və yaxud da götürək Hafiz bəy. Hafiz bəy deyir ki, mən gəlsəm hakimiyyəti ayağınızdan asacaqam, başınızı kəsəcəyəm. Azərbaycan konstitusiyada beynəlxalq hüquq normalarında var ki, zorakılığı təbliğ eləmək qadağandır. Zorakılığa çağırış qadağandır və cinayətdir.
Bir prezidentdir namizəd, deyir ki, mən gələcəyəm, o bizi komandanımızın ayağından asacaq. Yəni, mən bunu nəzərdə tuturam ki, prezidentliyə iddia edən adam birinci, konstitusiya hörmət eləməlidir, ikinci, xalqa hörmət eləməlidir. Məsələn, biz indi oradan çıxırıq, bu ağzıma gələn deyə bilərsən, istəyəndə söhüşü də istifadə edir. Amma sənə axı 5 milyon insan qulaq alsın, ən azı sən o seçiciyə hörmət eləməlisən, vətəndaşa hörmət eləməlisən, digər tərəfdə. Bizim bu debat həm də dünya ölkələri müşahidə edir, dostumuz da, düşmənimiz də. Onlar bizim səviyyəmizdən Azərbaycan xalqına və Azərbaycan dövlətinə qiymət verir. Ora elə insanlar çıxmalıdır ki, mənim öz düşüncəmə görə, elə bir orada debat getməlidir ki, ən azı görsünlər ki, Azərbaycan siyasi cəhətdən, intellekt cəhətdən kifayət qədər inkişaf edib, Azərbaycan öz torpaqlarını azad etmək iqtidarına malik, intellektlərə malikdir, Azərbaycan dünyada təmsil olmaq, yoxsa siz gətirin ora, Mən başa düşürəm, indi bu seçkidə seçki şey olsun, hərə bir cürə səs toplaya bilər. Amma 5 nəfər, 10 nəfər səsləndir. Məsələn, mən özüm də elə şey deyə bilərəm ki, orada Azərbaycanda bir 30-40 nəfər mənə səs verə bilər, o dediyim sözü. Amma nə dərəcədə bu vacibdir və nə dərəcədə Azərbaycan millətin mənafələrinə uyğundur ki, mən bu sözü deyim. Ona görə də mən mümkün qədər elə çıxışımı elə qəlibə salmaq istəyirəm ki, O, Azərbaycan xalqına bir xeyir verməsə də ziyan verməz. Amma ora çıxıb, xalqı xeyir vermədən, xalqa ziyan vuran çağırışlar eləyərsənsə, dünyanı üstüva qaldırarsansə və yaxud da məsələn Azərbaycan xalqı haqqında, Azərbaycan dövləti haqqında mənfi bir rəyin də yaranmasına gətirib çıxararsansə, sən o dəştəşi, o heç bir ehtiyac yoxdur. Sədəmə, bizim bir saatımız tamamlanıb, amma suallar xeyli çoxdur. Mən sizdən çox xahiş edəcəm, qısa-qısa cavab verək. Çünki həm... Ondan sualı mənim cavabından da böyük dər. Yox, siz daha çox danışırsınız. Rasim Cabbarov sizə deyir ki, Sərdar bəy, sizə və İlham Əliyevə müraciət edirəm. Azərbaycanda kənarda yaşayanları vətənə dəvət edin. Azərbaycandan kənarda çox savadlı, intellektual gənclik var. Rasim Cabbarov... Azərbaycanda heç kəsi bura dəvət etmənə gəlməz. Əgər Azərbaycanda normal vətəndaş cəmiyyəti yaradılmasa, Amma Azərbaycanda siz vətəndaş cəmiyyəti yaratsanız, Azərbaycanda hüquqi bir dövlət yaratsanız, o insanlar özləri, təkcə o insanlar, hətta başqa ölkələrin vətəndaşları da Azərbaycanda işləməyə gələrlər. Necə ki, bugün bizimkilər xarici ölkələrə mühacirət edir. Yeri gəlmişkən, mühacirətdən danışmışkən, son vaxtların söyüş mühacirlərin bir qisminin söyüş ritorikasına müraciət eləməsi məsələsi var, bilirsiniz, yəqin ki, sosial şəbəkə. Mən bu söyüş təkcənə bu xaricdə yaşayana deyil, belə deyək ki, elə hər şeyi yıxmayın. Azərbaycan öz içində də, yox, həm Azərbaycanın daxilində də bu söyüş kampaniyasını işləyəcək, bu onu göstərir ki, daxildə və xaricdə Azərbaycanda bu kampaniya, bu kampaniya siz belə qeyri-ciddi, sadəcə olaraq bir çayxanada xülqanlıq eləyən adamların davranışını götürməyin. Bu, olduqca uzağa gedən nəticələrə hesablanmış, çox təhlükəli bir prosesdir. Nəyə görə? Biz görürük, küçədə iki adam söhüşəndən sonra, iki dəqiqədən sonra yumruqlaşır. Cəmiyyətdə də siyasi münasibətlərdə, ritorikada, siyasi debatlarda söhüşə keçmək həmin o yumruqlaşma mərhələsində gətirir. O nə deməkdir? Vətəndaş qarşı durmaz. Məsələn, mən bunu bir məqaləmdə də yazmışam. İstər Oktyabr inqilabından əvvəl, istər Paris Komunasından əvvəl, istərsə də bu İran inqilabından əvvəl götürün ritorikaya baxın. Eyni ilə Leylin bu söz söyənlər kimi öz əleyhdarlarını o cümlədən çarı ən aşağı küçə söhüşlərinə söhür. Əsərləri var, Leylin oxuyun. Eləcə də Paris Komunasında Robespierre olsun, Marat olsun, kim olur olsun, Babel olsun, kim olsun, onların baxın pamfletləri var. Onlar küçə söhüşləri ilə söhürlər, onlar Paris Komunası Paris inqilabı oldu da, bu Paris komunasının bəli. Eləcə də Oktyabr inqilabı oldu, eləcə İran inqilabı oldu. İnqilabların başlanacaq vəzində psixoloji hazırlığı və söhüş ilə başlayır. Görünür kimsə Azərbaycanda bir vətəndaş qarşı durmasına aparan bir prosesə təkən verib artıq, komanda verib və bu proses inkişaf eləməyə başlayıb. Baxın, söhüş səhərlə... Xarici qüvvələr ola bilərmi? Belə bir ehtimal var ki, xarici qüvvələrdə maliyyələşirlər, o da... Azərbaycanda xarici qüvvələr, Azərbaycan daxilində dayağı olmayan heç bir xarici qüvvə Azərbaycanda vətəndaş qarşı durması yarada bilməz. O qüvvələr Azərbaycanda xarici dövlətlər, Azərbaycanda qarşı durma yarada bilər ki, onların Azərbaycanda möhkəm dayaqları olsun, icraçıları olsun. Çünki niyə? Xaricdə tutaq ki, Amerika nə edirsə, biz burada qardaş kimi yoluna gedəcəksə, iqtidar müxalifət yalnız hüquq müstəvisində mübarizə aparacaqsa, qarşı durma necə ola bilər? Deməli, o qarşı durmanı planlaşdıran dövlət o zaman planlaşdırır ki, içəridə də o qarşı durmaya tərəf olan bir adam olsun. Fikim zadır nə deməkdir? Baxın, elə zaman-zaman iqtidarın özündə də bəzi adamlar var idi ki, müxalifət haqqında ağızda gələn danışır da bilirsiniz. Zamanında, aha.
zamanında. İndi də məsələn bəzi qüvvələr var ki, müdafiə edirlər iqtidara, eyni qaydada cavab verməyə başlayıblar. Bu proses çox təhlükəli bir prosesdir. Birincisi, bu bizim xalqımızın mentalitetinə, mədəniyyətinə uyğun deyil. İkincisi, bu siyasi ritorika deyil. Bu sadəcə olaraq xülqanlıqdır, küçə ritorikasıdır. Üçüncü də bu inqilabı psixoz vəziyyəti yaradı cəmiyyətdə, çox böyük intiqamçılıq, qisasçılıq yaradı. Məsələn, sən cəmiyyətin anasının görün söyərsənsə, sən cəmiyyətin arvadını söyərsənsə, qızını söyərsənsə, o da gedər başqa bir hərəkət eləyər. Bu da, sən də ona cavab bir hərəkət edirsən, belə bir eskalasiya olar və adi bir siyasi tutaq ki, mübarizə dönər, olar başqa bir mübarizə. Ona görə də mən Azərbaycan cəmiyyətinə bu söyüş söyənlərdən uzaqda durmağa, vətəndaşlarımızı bu söyüş kampaniyasında iştirak etməməyə, hətta yaxşı mənada belə, bəli, ignor eləsinlər. Heç vaxt, məsələn, mən baxıram, bəyənirlər. Bir fikir, mən başa düşürəm, sən narazısın, amma sən bilirsənmi ki, o söyüş, yaxın ərəb baharı söyüşlə başlayıb da, orada da eyni ilə Suriyada, məsələn, Vəşərəsində qarşı eyni söyüşlər, küçələrə söyürdülər, atasının heykəlinə nəsə yazıldı, şəklinə nəsə. Siz Azərbaycanı hara aparmaq istəyirsiniz? Siz kimsiniz? Söyüşlə nəyə nail olacaqsınız? Bunun bir dənə desinlər ki, biz bu söhüşündən, bu siyasətdən nəyəsə nail olmaq istəyirik. Belə bir şey yoxdur. Bu bir kampaniya olduğuna görə, daxildə və xaricdə. Deməli, bunu kimsə idarə edir və rəhbər edir. Burada xüsusi idarələrin xüsusi resepti var. Eləcə də müəyyən artıqda ki, pərdəxası güclər var ki, bu prosesdə iştirak edirlər. Teymur İsmailov soruşur ki, Sərdar bəy, sizcə siz neçə faiz səs yığacaqsınız? Seçkilərdə iştirakınızın məqsədi nədir? Tam ciddi soruşuram. Əslində, tam ciddi, əgər Azərbaycanda seçicilərin deyirəm. Mən ən azı seçicilərin 25-30 seçkiyə gələn adam 25-30 faizini əgər mənim çağırışma uyğun gəlsə 25-30 faizini yığmağa tam əminəm və arxayın əminəm yoxdur. Yığacaq niyə? Axı Azərbaycanda əhalinin əgər 80-90 faizi narazıdır. Mən də o narazı qüvvənin ürəyindən xəbər verir və onların iradəsini ifadə edir. Necə mən asıq toplaya bilərəm? Yəni, mən öz şəxsi keyfiyyətlərimə görə demirəm. Bunu elə bilərlər ki, mən deyirəm ki, mən elə bir qeyradi şəxsi keyfiyyətə malikəm ki, xalq məndən üzəri məliyyəcək o bir məşhur sözü var. Yox, sadəcə olaraq hakimiyyət elə bir siyasət aparıb ki, xalq ondan əksinə gedəcək də, xalq gedəcək ona. Yəni, iqtidarın əleyhinə olduğuna görə gəlin mənə səs verir. Mən ola bizək tərəfdarım deyil, amma iqtidarın əleyhinə olduğuna görə gəlin mənə səs verir. Amma seçkilər saxtalaşdırılacaqsa və yaxud da vətəndaşlar seçkiyə gəlməyəcək və ya da o narazı elektorat ki, mən onların dilmancı kimi çıxı eləmək istəyirəm. Əlbəttə onlar gəlməyəcəksin, mən 5%, 3% səs toplaya bilərəm. Məsələn, keçən seçkilərdə mən iştirak eləmişdim, mənə bilirsiniz də ən axırıncı yer vermişdir. Mənim əlimdə protokollar var ki, mən ümumiyyətlə Azərbaycanda 3-cü bəzi yerdə 2-ci, bəzi yerdə 4-cü yeri tutmuşam, yəni səs vermədim. İndi məni gətirsən, qoyacaqsan verədilə baxırıncı yerə, da bu mənim günahım deyil ki. Amma mən səmimi şəkildə deyirəm ki, seçkilər olarsa, mən bu seçkilərdə ən azı, belə deyim də, bəli, özümə məxsus bu qədər səs. Çünki Azərbaycanda seçicilərin ümumi əhvarıyası mənə məlumdur. Biz rəsi olsun, keçirmişik, tutaq ki, indi obyektiv rəsi olsun. Biz bilirik ki, əhali çox böyük narazılıq var, hər yerdə narazılıq var. Məsələn, mən adi bir çıxış edirəm, həmin günü yüzdənlə mənə telefon zəngi gəlir. Və ondan mən bilirəm ki, amma nəticə olur, yəni zəng gəlir, dəstək eləyir, əgər o narazı elək, bax, indi bayaq bu kvadratlardan dedir, o da 300 ailə var. Mən o 300 ailənin marağını ifadə edəmişəm. Əgər onlar da öz maraqlarını daha ciddi şəkildə müdafiə eləmək üçün mənə ümid edirsə, seçkiyə gəlsə, demə mən budur, ən azı bir 300 səsiniz var. 3000 səsiniz var. Şirin Abdurrəhimov soruşur ki, salam Sərdar bəy, maraqlı bir məqam soruşur, mən də soruşacaqdım bunu. İlham Əliyev prezident seçiləcəyi təqdirdə sizə hər hansı bir vəzifə versə, bunu qəbul edərsinizmi? Mən bundan əvvəlki seçkilərdə də həm İlham Əliyevə demişdim ki, seçilərəmsə koalisiya yaratmağa hazıram, həm də İlham Əliyev mənə koalisiya təşkil etsə hazıram. Niyə? Mənim və bizim partiyanın bir qəti bir belə bir fikri var ki, Azərbaycanda yalnız fazalı demokratiya keçid mümkündür. Fazalı demokrat aralıq mərhələdə belə koalisyon bir hökumətin yaradımı, iqtidar və müxalifət. Yəni, biz iqtidar geçsin, biz gələk, bu heç kəs baş tutmayacaq. Mütləq Azərbaycanda vətəndaş qarşıdurması olacaq. Mütləq iqtidarın bir hissəsi müxalifətin əvəzlənməlidir, iqtidarla müxalifət ortaq bir koalisiya yaratmalıdır, bir müddət Azərbaycan belə inkişaf eləməlidir, ondan sonra növbəti mərhələdə bəli, tamamilə demokratik dəyişmə ola bilər. Amma bu aralıq mərhələni biz yaşamırız. Burada da yadınıza gəlir, Wikileaks saytında Amerika səfirinin bir fikri var ki, Azərbaycan Demokrat Partiyası İlham Əliyevlə özü məlumat göndərmişdi ki, əməkdaşlar mən hazırdır. Bunu biz
10 il bundan qabaq demiş. Bu gün də biz Azərbaycan iqtidarı ilə, Azərbaycan xalqı namına, Azərbaycan dövlət namına əməkdaşlıq eləməyə, koalisiya yaratmağa, bir komandada iştirak eləməyə hazırıq. Bu şərt ilə ki, o komandada iştirak edərkən bizim qarşımıza hansısa bir iqtidarın apardığı siyasət yox, bizim özümüzü düşündüyümüz, yəni iqtidarın apardığı siyasətdə azad bir mövqə bildirmək imkanımız olsun. Əslində bizim orada təmsil olmamız ancaq şəxsi maraqlarımıza uyğun olacaq. Çünki ictimai heç, əgər mən tutaq ki, iqtidarın yalnız bir siyasətində hətta nazir olsam, ya komitə sədri olsam, ya kim olsam, təsir edə bilməyəcəmsə, o vəzifədə olmaq yalnız mənim şəxsi mənafəyimə xidmət edə bilər. O baxımdan biz siyasi koalisiya istəyirik. Əgər siyasi koalisiya hökumət təşkil edəcəksə, təkcə mən yox. Digər partiyalarda belə bir siyasi koalisiyada iştirak eləsələr, Azərbaycan xatasız, balasız demokratikləşmə mərhələsində keçə biləcək. Əgər Azərbaycan müxalifəti bundan imtina etsə, Azərbaycan iqtidarı buna dəvət eləməsə, həm Azərbaycan müxalifəti, həm də Azərbaycan iqtidarı oynadıqları bu yanlış siyasi oyuna görə tarix və xalq qarşısında, bir Allah qarşısında cavab verəcək. Bunu hamı bilsin. Bu oyun çox təhlükəlidir. Təhlükəlidir. Bu suallarla yanaşı reaksiyalar da var. Deyirlər ki, millət qırılır acından və eyni zamanda yəni sizin dediyinizə reaksiya olaraq deyirlər ki, ağıl yaşda yox başdadır. Az öncə gənc kadrlarla bağlı məsələni deyir. Daha sonra üzdə o məsələdə bir şey deyim. Bəli, ağıl yaşda deyil. Başladı. Amma bir də təcrübə ilə gələn ağıl var. Fikrim çatır mı? Siz ola bilər, mənim də 18 yaşım var, sizin də olsa, siz məndən ağıllı ola bilərsiniz. Amma siz heç var 40 yaşında adamla, 40 illik təcrübəsi ola bilər, eyni ağıllı ola bilməz. Ona görə buna başlasam, ama iki cür ağıl var. Bir o siz dediyiniz üçün fərdi ağıl, bir də ictimai ağıl. İctimai ağıl, gəlib çox yaşayarsan. Bir çox məqamlarla bağlı reaksiyalar var. Sizcə prezident kim olacaq deyə, indi kim olacaq Sərdar bəy deyə soruşurlar. Onu soruşmaq istəyirlər sizdən. Valla bunu Məzar Pənavda soruşmaq lazımdır. Bir də ən azı bu narazı elektorattan soruşmaq lazımdır, bu xalqdan soruşmaq lazımdır. Əslində baxsan, biz indi obyektiv rəysə olaraq keçirə bilmirik. Ölkədə ümumiyyətlə ictimai rəyin öyrənilməsi yox, texnologiyası yoxdur ki, biz qabaq, məsələn, Avropa ölkələrində, qabaqsında millə kimi olacaq. Çünki niyə? O qədər ictimai rəy seçkin nəsələrinə uyğun olur ki, qabaqsında millə ki, təxminən ki, prezident olacaq. Azərbaycanda o belə deyək də bir tapmaca kimidir, kim prezident olacaq. Yaşayarıq, görək kim olacaq. Mən arzuluyuram və istəyirəm mən olam və inanıram ki, mən olacağım. Çünki o qədər narazı, bir Bayquşların söhbətində belə bir məsələ deyicin, deyicin ki, Anı Şirvan hökmüdadır, nə qədər desə sizə xaraba verə bilərəm. Bu iqtidar nə qədər ki, belə yanlış siyasət, o istənilən də prezident ola bilər, asanlıqla. Səadəddin Həsənov deyir ki, cənab Sərdar, siz nə üzrə Azərbaycan haqqında danışa bilirsiniz ki, Azərbaycanların bütün vətəndaşların sevdiyi Azərbaycan şeirinin müəllifi Dahi Səməd Vurğun haqqında təhqirli fikirlər yürüdürsünüz. Məncə sizin müalicəyə ehtiyacınız var. Əvvəla mən təşəkkür edirəm bu müalicə məsləhət gördüm. Mən elə özüm həkiməm, lazım olduğu qədər də özümü müalicə edə bilərəm. Mən Səməd Vurğunu təhqir eləməmişəm. Mən əgər Səməd Vurğun Azərbaycan xalqını, Azərbaycan tarixini təhrif eləyibsə və bununla da Azərbaycan xalqının tarixi ruhunu təhqir eləyibsə, Səməd Vurğun fərddir. Amma Səməd Vurğun bir xalqın bütün bir tarixini təhrif eləyib və təhqir eləyib. Əgər bu adam yerli baz deyilsə, təəssübkeş deyilsə, ən azından o bilməlidir ki, bu təhqirləri tərəziyə qoysan, görək ki, Səməd Vurğunun Azərbaycan xalqını təhqir eləməsi, Sədəcovun Səməd Vurğunun təhqirində min dəfə ağırdır. Ona görə Səməd Vurğuna o fikirlərini Səməd Vurğuna ünvanlanmalıdır. Səməd Vurğunla bağlı bir şəhərlər var. O ki, haqqıma. Burada hansısa bir şeirə olan münasibətə görə mən prezident olmam ki, ailəmdən şəhət vermişəm qoşa-qoşa zabit. Nobeldə gedib Azərbaycanda İki nəfər gedib Nobeldə gizli səs verməyə qədər çıxan adamlardan biri fizika sahəsində. Ömrümün də 30%-ni bu Azərbaycan xalqının maraqları uğrunda, demokratiyası uğrunda. Bundan artıq mən hansı haqq qaldı, bir dənə Səməd Vurğuna pis demişəmsə, deməyəm, mən pisdən ola bilmərəm. Bu nə deməz özür? Ailə demişkən maraqlı bir məqamda soruşmaq istəyirəm. Səyavuş Novruzovun müsahibələrinin birində bu yaxınlarda belə bir maraqlı məqam var idi. Demişdi ki, mən bir çox müxalifətçilərə müraciət eləmişəm, bir çox nümayəndələrə müraciət eləmişəm ki, mövqeyinizi bildirin, mənə mövqey lazımdır. Söhbət söyüşlə bağlı kampaniyadan gedirdi mühacirətdəkilərin. Ondan sonra Sərdar Cıoğlu ilə Qurban Məmmədovun adını çəkmirəm, onlar mənim qohumlarımdır, hər ikisi xala nəvəmdir. Adlarını çəksəm deyəcəklər ki, qohum əqrabasını yığır. Gerçəkdən Səyavuş Novruzov əvvəla bu xalq nəvəsi deyil, mənim ana tərəfim belə deyək də, o ata tərəfdən bizə qohumdur. Siyavuş Novruz mənim atamın, bibisinin nəvəsidir, doğmaca.
Bu sizin münasibətlərinizə, qonluq münasibətlərə təsir eləyirmiş? Mən öz doğma qardaşımla da siyasi məsələdə bir yerdə deyiləm, Qurban Məmmədovun. Tamamilə biz Milli Şuranın tərəfdarıdır, Milli Şuradadır, mən isə tamamilə başqa tərəfdarıdır. Bilirsiniz, bu dünyanın heç bir ölkəsində qonluq əlaqələri siyasi münasibətlərdə önəmli bir rol oynamır. Önəmli rol olsaydı, onda tarixdə şahlar öz övladlarını, hakimiyyət, qardaşlar bir-birini, hakimiyyət, individual demokratik bir cəmiyyətdir, amma burada da vətəndaşların mövqeyi, bu qonluğun buna nə dəxli var? O adam iqtidarı düzgün isə, iqtidarın yanındadır. Mən belə hesab edirəm ki, iqtidar yanlış yoldadır, o yanında deyil. Təşəkkür edirəm. Bütün suallarımıza cavab verdiyiniz üçün vaxtımızdan da biraz sui-istifadə elədik, bir xeyli oldu. Sizin uzun və əhatəli, söndürməyin hələ yekunlaşdırmamışıq, danışmağınıza görə. Oxucularımıza təşəkkür edirəm, aktiv mövqe bildirdiklərinə görə. Siz də verilişdən sonra Facebook-a girib, bəzi cavablandırılmamış və yaxud da verilişdən sonra gələn suallara mövqe bildirə bilərsiniz, yeni müsahibatın səhifəsindən öz adınızla. Təşəkkür edirəm canlı yayıma qoşulduğunuz üçün. Oxucularımıza, tamaşaçılarımıza da təşəkkür edirəm bu qədər aktiv olduqları üçün. Növbəti verilişdə, canlı yayın verilişimizdə növbəti qonağımızla yenə sizin qarşınızda olacağıq. Sağ olun, salamat qalın. Sağ olun.